Salam dostlar, necəsiniz? İnşallah yaxşısınız, biz de şükür yaxşıyıq. Saat 11-ə işləyir, 10 dəqiqə. Dəqiqə. 11-ə işləyir, 10 dəqiqə. Mən də 10-a qalmış. Hardasa 20 ya 25 dəqiqə qalmış durmuşam. O da yatırdım. Dedim, bugün 6-cı gündür yatım. Birdən yadıma düşdü ki, mən bu günləri Gülşənə demişəm, gəlsin bizə. Qonağım gələcək. Ona görə tez durdum. Gəşək. Yenə keksi. Kekslərində pangispanyadır. Bunu pişirdim. Uşa pişdi. Çıxartdım. Bu da kotlet içi də hazırladım. Qabları yudum. Mikserdi. Blenderdi. Hamısını yudum. Yığışdırdım. Bir də burada svekla koydum. Yadımdan da çıxıb altını yandırmamışam. İndi yandırım. Bir dənə də əslində başqa salat fikrim var idi. Sonra bir də bu kökü də yumuşdum deyə bunu da qoydum. Sən dedim qatarım hepsi yox. Belə bunu belə tərs çevirim. Tərs çevirib qoyanda şişi yatmır. Düzdür onda da lap setka setka olur. O da xoşlanmıram. Bunu da o şişi yatmasın. Çevirim tərs. Biraz ciyar var. İstəyirəm o ciyarı da qızardım. Yiyorum. Ciyar, ak ciyar. Ak ciyar, kırı ciyar. Ciyərləri birinci qızardıram. Onlar həm də balaca balaca edirəm. Biraz quru olsun. Onlar yumuşaq orada yiyelim. Biskivi də altına yağ vurmuşdum deyə. Üzü üstə çevirmişəm. Qopuq düşüb parmasının içinə. Belə üstünün qabığı ona görə soyulub. Bu biraz asan təmbəl tortu. Amma çox ləzzətli olur belə. Sıxış olmanın tökücüsünün üstündən də cəviz. Pişirdim, qutardım. Kotlet qızartdım, ciyarı pişirdim, biraz da kartuşka qızartdım. Ciyarını belə yanına qoyacağam. Və bu svekla salatı. Bir də dolma biraz pişib oraları pişirmişdim. Bir dənə də balaca qazan marizenika qoymuşdum. Onu da çıxartdım. O da pişir orada. Mən bütün işimi gördüm, qutardım, yeməklərimi də pişirdim, yığışdırdım bunları. Atırdım. Gedim görüm, bəbə durubdu. Oynayır ona səs gəl. Qıbuş, sən ağabbaq ciyinmişsən, nə nişan budur? Mən, biloq,
Jantok. Su. Hacı. Ne oldu? Vırmırlar multike. He? Hanımın karşısına vurun. Kavağından saçlayın multike baksın. Uzak mı? Biraz diş olsun. Uzak mı? Aynen. Dur diş olsun. O öyle olmaz ya. O uzanılmaz öyle. Aşağı. Ne oldu? Cümbaleydi. Yaşı yemeği bizi yiyin. Sizin şu andan yeter böyle. Ona şimdi saati kırkıldı da tüklendi de. Yetti. Ora gelende 5 şeydi ha. 6 tane teze oldu ya 5 tane teze oldu. 5 ay oldu. 5 ay oldu. 5 ay oldu. Salatı bayağı hazırlayanda yadımdan çıxıb sarımsağı vurmamışam. İndi dadına baxdılar. Cünay deyir babam sarımsağı ana. Təzdən indi vurdum, qatdım, qarışdırdım. Deyirəm, indi bizə də ki pıt elə çıxıb. Belə baxanda süt dişidir də. Dəyişəcək olsun. Yox, deyir ki o kökü necə gəlirsə elə də olacaq. Adina baxım, Adina baxam. Kadınlar günüdür. Kişiler yoxdur bugün. Sevgililer canım bugüne salmışlar. Kadın kız kıza kayıt edildi. Ben de
Ayağını da çıkardım. Hı? Ayağını. Yes, I am inside of you, Nadine. Gedir tezini neçə saatdır oturmuşuq. Kamera telefon da ayan aparır. Kamera da olmadığı üçün heç nə də çəkməmişəm. Düzdür oyun. Çünki cil getdi. Yağ saldım. Ayanda bayaqdan tost yeyir. Evdə o boyda yemək var, tost deyir mənə bişir. Mən tostunu bişirdim. Yığışdırdım. Qablaya da yığdım. Buraları. Günaydı içəridə uşağı yatdır. Tostunu soyudur. Ne böyle aparayım onu düşecek? Evet, düşecek yere. Haa, bilmiyorum. Bu ne şey şirkanı koymadın? Ya. Bağlısı yok. Mən buraları yığışdırım. Sizlə də sağ olaşın. Bizlə də bu günlük bu qədər olsun. İnşallah sevirik və bəndə izləyiniz bir vlog olar. Sağ olun. Hələlik səhər. İnşallah görüşərik.